Müəssisə neft və suyu birlikdə Sanqaçal terminalına nəql edəcək. Terminalda neft mövcud Azəri Çıraq günəşli neft qatarlarında emal olunacaq. Suyun isə hövzəyə nəql edilməzdən əvvəl Sanqaçaldakı su təmizləmə zavodunda emal olunması nəzərdə tutulur. Bunun Azəri Mərkəzi Şərqi layihəsinin icrası üzrə menecer Colin Simpson, BP Azəri Mərkəzi Şərqi layihəsi üzrə ətraf mühitə və sosial sahəyə təsirinin qiymətləndirilməsinə aid tədbirdə çıxışı zamanı bildirdi. The gas that is produced will be dehydrated offshore. İstehsal olunan qaz açıq dənizdə sudan təmizlənəcək. Bunu da platformada etmək mümkün olacaq. Platforma Səngəçaldan hazırki boru kəməri infrastrukturu vasitəsilə gələn yüksək təzyiqli su ilə təchiz ediləcək. Platformada bundan başqa vahid elektrik generatoru da olacaq. Platformanın işçi tutumu Azəri Çıraq günəşlinin digər yataqlarında olduğu ölçüdədir. Burada istehsal mərhələsində maksimum 202 nəfəri yerləşdirmək nəzərdə tutulur. 202 people during the production phase of the facility. Layihə Sanqaçal terminalında heç bir dəyişiklik nəzərdə tutmur. Çünki sahildə yerləşən mövcud obyektlərin həcmi Azəri Mərkəzi Şərqi layihəsi üçün kifayət edir.